Bugün Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov ilə Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu arasında telefon danışığı olub. Yeni Avazkomun xəbərinə görə bu barədə Türkiyə Xarici İşlər Nazirliyi məlumat yayıb. Telefon danışığı zamanı Qarabağdakı son proseslər müzakirə olunub. Nazirlər eyni zamanda Fələstindəki hazırki durumla bağlı fikir mübadiləsi aparıblar. Bəzi kütləvi informasiya vasitələrində Gəncə Havalimanında Gəncə Sankt-Peterburq aviareysi ilə səyahət etmək istəyən 96 sərnişinin koronavirus infeksiyasının müayinəsinə dair Leyla Medical Center və Oksigen Klinikasından verilən tibbi araçların saxta olması barədə məlumatlar yayılıb. Bu barədə Yeni Avazkama Baş Prokurorluğun mətbuat xidmətindən bildirilib. Bununla bağlı bildiririk ki, qeyd edilən faktla bağlı hazırda Gəncə Şəhər Prokurorluğunda araşdırma aparılır. Nəticəsi barədə ictimaiyyətə ətraflı məlumat veriləcəkdir. Məlumat da qeyd edilib. Bakı Nəqliyyat Agentliyi hərəkətin təhlükəsizliyi üçün təkliflər hazırlayıb, bəzi yollarda yüksək olan sürət həddi endiriləcək. Bu barədə Yeni Avazkama qurumundan bildirilib. Məlumatda deyilir ki, paytaxtda yol piyada təhlükəsizliyi səviyyəsinin artırılması daim dövlətin diqqətindədir. Məqsəd yol nəqliyyat hadisələrinin sayını minimuma endirməklə vətəndaşların rahatlığı və sağlamlığının qorunmasıdır. Dövlətin yol piyada təhlükəsizliyi ilə bağlı prioritetlərini, eləcə də BMT-nin qlobal yol təhlükəsizliyi çağırışlarına əsas götürərək, paytaxtın bəzi küçə və prospektlərində icazə verilən sürət həddinin endirməsi ilə bağlı təklif hazırlanıb. Təklifə əsasən Xocəsən, Bibiheybət, Zığ, Zağulba, Xarici dairəvi bir avtomobil yollarında Bakı-Şamaxı şosesi, habelə Heydər Əliyev, Ziya Bünyadov, Mikayıl Hüseynov 8 noyabr və Babək prospektlərində icazə verilən sürət həddinin endirilməsi nəzərdə tutulub. Təklif razılaşdırılması üçün aidiyyatı dövlət qurumuna göndərilib. Məlumat üçün bildiririk ki, qeyd edilən yollar nəqliyyat və piyadaların iştirakı ilə baş verən qəza hadisələrinin ən çox qeydə alındığı yerlərdir. İcazə verilən sürət həddinin endirilməsi ilə yol nəqliyyat hadisələrinin sayı, həmçinin hərəkət iştirakçılarının ölüm və yaralanma riski azalacaq. Azərbaycan ordusu sərhədi pozmağa cəhd edən erməni hərbiçiləri ərazidən qovur. Pravda.az xəbər verir ki, bu barədə sosial şəbəkələrdə görüntülər yayılıb. Hərbiçilərimiz bununla təxribatçı hərəkətin qarşısını alıb. Həmin video görüntüləri isə təqdim edirik.
Rusiyalı jurnalist Varqon vilayətinin rəhbəri Semyon Peqov Şuşa uğrunda döyüşlərin son dəqiqələrini paylaşıb. Peqov 2-ci Qarabağ müharibəsi zamanı çəkilən və əvvəllər yayımlanmayan kadrlardan ibarət sənədli film hazırladığını deyib. Dəqiqə yarımlıq video kadrda isə Daşaltı Şuşa istiqamətində erməni işğalçılarının mövqeylərimizi atışə tutması təsvir olunub. Şuşa uğrunda döyüşlərdən biri. Daşaltı istiqamətində olduğumuz bu döyüşdə çox az adam sağ qalıb. Döyüş iştirakçılarının xatirələrinə əsasən şəxsi heyətin 60%-dən çoxu ölüb. Yeni filmimizdə daha çox kadr görə biləcəksiniz deyə Peqov yazıb. Dünən Ermənistanın Gümrü şəhərində yerləşən Rusiyanın 102-ci hərbi bazasının ərazisində hərbi xadim Aleksandr Suvarovun büstünün açılışı olub. Yeniyavaz.com xəbər verir ki, Aleksandr Suvarov 1730-1800-cü illərdə yaşayıb və Rusiyanın ən tanınmış hərbi xadimlərindən biri olub. Məlumat üçün bildirək ki, Gümrü şəhərində yerləşən Rusiyanın 102-ci hərbi bazası Türkiyə ilə sərhəddə yerləşir. Aleksandr Suvarovun büstünün Türkiyə ilə sərhəddə açılması insanlar tərəfindən bir mənalı qarşılanmayıb. Bildiyimiz kimi, Suvarov 18-ci əsrin ikinci yarısında 1769-1791-ci illərdə Rusiya ilə Osmanlı arasında baş verən müharibələrdə Rus ordusunun komandiri olub. Suvarovun komandanlığı altında keçirilən döyüşlərdə Osmanlı ordusu ağır məğlubiyyətlərə məruz qalıb. Kırım xanlığı başda olmaqla Osmanlının nəzarətində olan böyük bir ərazi Rusiya tərəfindən ilhaq edilib. Suvarovun komandanlığı ilə aparılan müharibələrdə Osmanlı ordusu həm də canlı qüvvə baxımından da böyük itkilərlə üzləşib. Aleksandr Suvarovun büstünün açılışında çıxış edən Rusiyanın Gümrü şəhərindəki baş konsulu Ruslan Kandarov bildirib ki, Suvarovun adı erməni xalqının tarixi ilə sıx bağlıdır. Kandarov qeyd edib ki, 1780-ci ildə Rusiya ordusunun baş komandiri Grigori Patyomkin Suvarova erməni dövlətinin yaradılması tapşırığını verib. Baş konsulun sözlərinə görə Suvarov Ermənistanın azadlığını həyata keçirməli olan Rusiya qoşunlarının Həştərxan qrupunun komandiri təyin edilib. Lakin Rus qoşunlarının Zaqafqaziyada yürüşü o dövrdə baş tutmayıb. Onu da bildirək ki, Grigori Patyomkin eyni zaman Rusiya çarıçası 2-ci Yekaterinanın sevgilisi olub. Grigori Patyomkin və Yekaterinanın əsas hədəflərindən biri də Osmanlı dövlətini parçalayaraq Rusiya hökmranlığının altında paytaxtı İstanbul olan yeni bir Bizans dövləti qurmaq olub. Grigori Patyomkin və Yekaterinanın bu planını həyata keçirəcək şəxs isə Aleksandr Suvarov olub. Qeyd edək ki, Türkiyə ilə sərhəddə Aleksandr Suvarovun büstünün qoyulması və baş konsul Ruslan Kandarovun səsləndirdiyi fikirlərə münasibət bildirən insanlar bunun Türkiyəyə verilən bir mesaj olduğunu düşünürlər.